Nexiyimizin ikincisi başlayımız hürmetli vətəndaşım, diqqət qılın. Şərqə Cənub Asiya dövlətləri Təşqi İşlər Ministerləri yığını Cənub Dəniz məsələsi bu üçün Cunguna qorşab hücum qıldı. Mavzulu xəbər 8-ci ayının 4-cü günü boşun torbitədə ilan qılındı. Xəbər mündaq başlandı. 48-ci növətlik Şərqə Cənub Asiya dövlətləri yığını 8-ci ayının 4-cü günü Kuala Lumpur'da içildi. Sabişxan dövlət Malayişiya, Cunguni xoşun dövlətlə ilən birlikdə qol tutuvatqan məsillərini həl qilişini, rədd qılğan pozisiyasını tənqidləb, Cunguni rədd qılğan pozisiyasını tənqidləb, talaş tatış macralan tilt yolu ilən həl qilişini müraciət qıldı. Amerika Qoşmuş Ştatları ilə Filippin, Cunguni'nin Cənubi Dənizdə aral yasaşını tox tutuşunu tələb qıldı. Avustraliya hükümeti Cənubi Dənizdəki hərəkət və fəaliyyətlərə diqqət qılıb atqanlığını bildirdi. Cungu tərəf vəkili mündaq göstərdi. Cənubi Dəniz məsələsi yığının gün tərtibinə kirgizilmədi. Bu yığın səzgür məsələlərini mühakimə qıldığan səhnə əməz. Cungunun Təşqi İşlər Ministeri Wang Yi mündaq dedi. Cungunun topudun durub, aral yasaş quruluşu Cungunun teritoriyası içindeki iş. Başka devletlerin münasibetsiz. Wang Yi, yani ismini atamayı durup, bazı devletler denizde aral yasaş meselesi de hoş ölçem kullandı, deyip tənqid kıldı. Amerika Qoşmuş Ştatları hükümetinin ait yukarı tələffüzdə Cungunu əyibləb, Cənubi Dəniz sahilindəki devletlerini bozak kıldı, deyip görsətdi. Malayişiya Təşqi İşlər Ministeri, Şərqə Cənubi Asiya devletleri Cənubi Dəniz tılaşlar həl qılış cəryanı da mühim rol oynayış gerek deydiğən prinsip da çıntırdı. Filippin Təşqi İşlər Ministeri Amerika Qoşmuş Ştatları otturu koyan 3 toxtutuş. Yani topdən durup aral yasaşını toxtutuş. Cənubi Dəniz da əsəhələ quruluşunu elib belişini toxtutuş. 3-cü təhdid xarakterli qərqiyyətini toxtutuş qatarlıq. 3 toxtutuş siyasını bütün küçü bilən qollaydı qallıqını bildirdi. Cungo yığında 4 tərəbdən qorşavda qaldı. Avustraliya talaş tartışlığa diqqət qalıdı qallıqını bildirdi. Amerika Qoşmuş Ştatları Dövlət Məhkəməsinin bayanatçısı Marif Turner əfəndi, Cənubi Dənizdəki ciddi vəziyyət rayon xarakterlik bir məsələ bulub, bixətərliklə bir qismi sübütü də mühakimə qılınış gərək deyib göstərdi. Bu cümləni bir təkrarlayımız. Bayanatçı Marif Turner, Cənubi Dənizdəki ciddi vəziyyət rayon xarakterlik bir məsələ bulub, bixətərliklə bir qismi sübütü də mühakimə qılınış gərək deyib göstərdi. Ахбарат илан қилиш йиғинда Марк Тонер яна мундақ кўрсатди. Муҳим бехатарлик масаласи муҳокима қилиш керак бўлган темадир. Муҳими бехатарлик масаласини муҳокима қилиш бу керак бўлган темадир. Биз Жануби Джунго денгиздаги вақеаларнинг тараққиёти интайин муҳим бехатарлик масаласи деб ҳисоблаймиз. Биз деди Америка Қўшма Штатларининг баёнотчиси Марк Тонер афанди Biz Cənubi Dənizdəki vəqalənin tərəqqiyyatı intayi mühim bir xətərlik məsələsidir deyə hesablayırıq. Cungunun Təşqi İşlər Ministeri Wang Yi kollektiv sürət keçiş fəaliyyətinə qatnaşmışdır.